Allah bəyimizə rəhmət eləsin. Bəyimiz Azərbaycanımızın şərəf ləyaqətidir. Onun ideologiyası hələ də Azərbaycanın xilasında, Azərbaycan xalqının gələcəyində var olub olacaqdır. Şərəfli bəyimizin qarşısında mən baş əyirəm. Çünki o bizimdir. O Türk oğlu Türkdür. Eyvallah bəyimiz. Eyvallah. Sən bizim üçün sağsan, əbədi yaşayırsan, əbəddə yaşayacaqsan. Sən bizim ürəyimizdəsən. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Təşəkkürlər Nizami bəy. Sağ olun. Sağ olun. Minnətdaram sizin kanalda. Çox sağ olun. Sağ olun. Allah razı olsun. Gələn ayaqlarınız var olsun. Bizim bu tədbirləri, turancıları, bozqurtları, milliyyətçiləri siz bu gün həqiqətən də Allah məhəbbətinlə bütün dünyaya tanıdırsınız. Sağ olun. Kanallarımıza minnətdaram. Sağ olun. Sağ olun. Allah razı olsun. Bu zaman. Bu zaman. Allah'a emanet olun.